buyurur ki, Peygamber, sizlerden en çok mene yakın olan, en çok istediğim, yani soruşsuz Peygamber kimi çok istiyor bizim içimizden. Buyurur, en çok istediğim ve kıyamette en çok mene yakın olanlar, hoş ahlak olanlarız, yani mehriban olanlarız. Allah'ın azığı gelir kobud adamla, sert hasiyetli adamla. Allah'ın hoşu gelmir. Peygamber buyurur, kim istiyor benim yanımda olsun kıyamette? Yolu budur ki, hoş ahlak olsun, güzel, mehriban insan olsun. Başkaları ondan ünsiyetten lezzet alsınlar. Kobud adamdan Allah'ın hoşu gelmez. Peygamber buyurur, güneş necə buzu eridir? Güneş buzu eritdiği kimi, hoş ahlak, mehriban xasiyyətler, xüsusiyyətler günahları eridir, aradan aparır. İnsan hoş ahlak olarsa, hoş rəftar olarsa günahları eriyer. Allah yolunda cihad eləyənin savabı nə qədərdir? Buyurur ki, xoş əxlaq adamın savabı ondan çoxdur. Bunlar hamısı var, hədislərdə var. Amma insanları təşviq eləmək üçün bunlar kifayət eləmir. Gərək nümunələr göstərəsən. Bizim ümumiyyətlə dinimizin əsas problemi bilirsiniz nədir? Problem bundadır ki, bizim nəzəriyyəmizdə problem yoxdur. Bizim Quranımız, hədislərimiz, nəzəri cəhətdən heç bir problemimiz yoxdur. Bizim məktəbimiz çox yüksək səviyyədədir, bizim əqidəmiz. Problem bundadır ki, bizim nümunəmiz yoxdur. Yaxud da azdır günümüzdə, bugün. Biz hey deyirik cəmaata, belə olmalıdır, belə olmalıdır. Dillər yaxşı başa düşdü, bəs hanı? Bir dənəsini göstər görüm. Bu dinə əməl eləyib, belə olub. Əgər o nümunəni göstərə bilməsək, sözümüzün təsiri olmur. Dillər bunlar yaxşı sözdür, amma bunu əməl eləmək olmur. Hamı danışır, amma bir dənə göstərim, bir nümunə göstərim. O nümunəni göstərə bilməyəndə sözün cəmiyyətdə təsiri olmur. Biz nə vaxta qədər görmədiyimiz adamlardan danışacaq? Çıxırıq minbərdən danışırıq, deyir, filan alim belə eləmişdi. Keçmişdən danışırıq. Amma daha yaxşı olmazmı ki, göstərək özümüz ki, bax, dinə əməl eləyəndə belə olur. Nümunə göstərək. Bunun təsiri daha çoxdur. Biz nə vaxta qədər eşitdiyimizə əməl eləyək? Bir dəfə bizə göstərsinlər. Deyirik, İslam insanları elmə dəvət eləyir. İslam deyir, Çində də elm olsa gedin oxuyun. Amma hanı? O müsəlman cəmiyyəti ki, buna əməl eləyib, deyirlər, yaxşı, bəs niyə müsəlmanlar bu vəziyyətdədir? Bu din bu qədər elmə təşviq eləyir, bəs niyə elmdə başqaları bizi qabaqlayıb? Nümunə görürsən, tapa bilmirik. Nümunə göstərə bilmirik. Bizim əsas problemimiz budur ki, nümunəmiz yoxdur bugün. Nümunə ola bilmirik daha doğrusu. Nümunə göstərə bilmirik digərlərinə. Həm özümüz, həm cəmiyyətimiz başqalarına nümunə ola. Cəmaat gərək gözü ilə görsün ki, həvəs yaransın onlarda. Sənətin də, mədəniyyətin də vəzifəsi budur ki, bu gözəllikləri insanlara göstərsin. Bəzən deyirlər, reallıqdır da, həyatımızın reallığıdır. Nə desən göstərirlər, var da cəmiyyətdə reallıqdır. Düzdür, var, amma hər reallığı çəkib göstərmək olmaz başqalarına. Bizim həyatımızın çox reallığı var ki, istəmirik onu cəmaat bilsin. Şəxsi həyatımızın. Həyatımızın hər reallığını cəmaata nümayişkaranı şəkildə göstərə bilmərik. Bir şey reallıqdır deyə onu çəkib göstərmək olmaz. Cəmiyyətdə var deyə bütün pislikləri çıxardasan, üzə göstərəsən, bilməyənlər də öyrənsin. Lap tutaq ki, bu cəmiyyətdə var. Amma sənətin vəzifəsi budur, cəmiyyətdə olan şeyləri göstərsin. Bir qadın görürsən, həyat yoldaşının üstündə qışqırmır, baxır o seriala, oradan öyrədirlər onu ki, bax, belə qışqırmaq lazımdır. Düzdür, bu haradasa var, amma bunu niyə çəkib kiməsə göstərəsən? Ki, bu elə reallıqdır, cəmiyyətdə bu şey var. Hər reallığı nümayiş elətdirməyə icazə vermir dinimiz. Dinimiz deyir, necə olmalıdır, onu göstər. Necə olmalıdır, onu göstər. Müsəlman aliminin xristiyan keşişindən fərqi nədir? Neçə fərqi var? Biri də budur ki, xristiyan keşişinə cəmaat gedib günahlarını danışır, müsəlman aliminin haqqı yoxdur cəmaatın günahına qulaq assın. Biri gəlsə bizə günahların danışsa ki, mən filan şey eləmişəm, gərək sözünü kəsək deyə mənə danışma.
Günahı mənə niyə danışırsan? Git Allahınla. Eğer sən əlac istəyirsənsə, vacib deyil danışasan ki, mən bu günahı eləmişəm. Deyə bilərsən ki, bir nəfər bu günahı eləyirsə, necə ondan qutara bilər? Olmaz günahları o gedib kiməsə danışasan. Deyə bilmərik ki, reallıqdır da, nə olsun ki, Allahdan gizlindir, bəndədən nə gizlədim? Olmaz. Din buyurur, bir adam günah eləyibsə, bir günahdır, gəlib onu başqasına danışırsa, ondan artıq günahdır. Günahları gerek açmayasan. Aleyhisselama gelip deyirler, ağa filan günah eləmişəm, deyirdi, özünün məşğulluğa vururdu ki, göy eşitmədi. Deyirdi, get, get, mənim vaxtım yoxdur sənə qulaq asmağa. O bir də təkrar eləyirdi. 4 dəfə də bir adam günahını etiraf eləsə, gerek cəza verəsən. Biri gəldi, dedi, mən zina eləmişəm, Həzrət Əli göy eşitməməz deyə vurdu. İkinci dəfə dedi, yəqin zina eləməmsən, yəqin sənə elə gəlib, hey yozdu, yozdu, 4 dəfə təkrar eləyəndən sonra cəza verməli, vermək məcbur oldu verməyə və tənqid elədi onu. Qınadı ki, niyə görə günahı gəldin dedin. Gedib tövbə eləyərdin, cəzasız da Allah səni bağışlayardı. Reallıqdır deyə, var deyə hər şeyi dilimizə gətirməyə, üzə çıxartmağa haqqımız yoxdur. Keçən söhbətlərdə yadımdadır mən bunu demişəm, Ayətullah bir ucirdi var, var idi rəhmətli. Bir nəfər deyir, gəlir tələbələrdən biri olur. Bunun da qoca vaxtıdır, lap yaşlı vaxtıdır. Gəlir deyir ki, ağa üzr istəyirəm, mənim xanımım xəstəxanadadır, uşağım dünyaya gəlir, mənə pul lazımdır. Bu da qoca kişidir, Ayətullah bir ucirdi, bir qədər pul çıxardır, verir ona, o gedir. Gedir, zirəng adam olur. Öz-özünə fikirləşir ki, bir neçə vaxtdan sonra, indi onun yanına 100 adam gəlir, o nə bilir ki, mən ondan pul istəmişəm. Bir iki aydan sonra yenə gedir. Yenə gedir, deyir, bəs mənim xanımım xəstəxanadadır, uşağım olacaq, mənə bir miqdar pul ver. Bu yenə də verir. Bir iki üç ay keçir, yenə də deyir, gedim elə bu adnan pul alım. Gəlib yenə deyir ki, bəs xanımım xəstəxanadadır, övladım dünyaya gələcək imkanım yoxdur. O yenə də verir, amma bu dəfə pulu verəndə gülə-gülə ona deyir ki, amma xanımın qədrini bil, hər adamın işi deyir, ildə 3 dənə övlad dünyaya gətirsin. Olan şeydir, yalan danışır, amma bu da bilə-bilə ki, onu alladır, onun üstünü açmır, onun üzünə vurmur. Çünki cəmiyyətdə bu şeylər nə qədər gizli qalsa daha yaxşıdır. Sərt danışmır, köbut danışmır ki, sən məni nə hesab edirsən, məni alladırsan. Ona eşitdirir ki, yəni mən o qədər də aciz adam deyiləm, amma ki, yenə də hörmətlə, ehtiramla onu yola salır. Peyğəmbər də belə idi. Peyğəmbərə yalan danışırdılar, heç vaxt demirdi yalan. Deyirdi, cəmaat bəzi sözlər danışır, bilirdilər ki, yalanı nəzərdə tutur. Din mehribancılıq üzərində qurulur və mehribancılığın nümunələrini göstərmək lazımdır. Ailədə bir yüz valideynliyə iki nəfərdir. Neçə səbəbi var? Biri budur ki, iki nəfər olmasa övlad dünyaya gəlməz. Biri də budur ki, övladın tərbiyəsi üçün bu iki nəfər gərək əməli nümunə göstərsinlər. Bir-birinlə elə davransınlar ki, uşaq görsün, götürsün. Eşitmək yox. Eşitməkdən çox görmək uşağa təsir qoyur. Biri var uşağa deyəsən, övladım mehriban ol, acı danışma. Bir də var ki, uşaq gözün açsın, görsün, ata anaya qarşı mehribandır. Vallah bu gördüyü eşitdiyindən daha çox təsir qoyur uşağa. Biri var uşağa deyəsən ki, səhv elədinsə üzr istə. Bir də var görə ki, ana səhv eləyib atadan üzr istəyir. Gördüyü nümunə görərsə daha çox təsir qoyur. Hiss eləmirsən, uşağında həsəd var ürəyində, başqa uşağa qarşı həsəd var ürəyində, nümunə göstərəsən. Ana deyə ki, məsələn, filan gün filan kəsin evini gördüm, çox sevindim, əcəb geniş evi var. Uşaq eşitdiyi və gördüyünə daha çox inanır, yəni nümunəyə daha çox əməl eləyir. Bir şeyə insanları təşviq eləmək istəyirsənsə, onun nümunəsini gərək göstərəsən. Xüsusən tərbiyədə çox mühümdir. Bir salih adamlardan biri idi, alim idi. Qədimlərdə su tuluqları var imiş, həyətlərdə su tuluqları. Görür ki, uşağı bıçaq əlinə götürüb cəmaatın su tuluqlarını deşir. Qonşuların hamının gəlib buna şikayət edirlər ki, bu uşaq eyni hərəkət eləyir.
Alim fikrə gedir ki, mən indiyəcəm belə hərəkət eləməmişəm ki, bunu nəsə bunu görüb götürsün. Anasından soruşur uşağın ki, sən bəlkə nəsə bir şey eləmirsən ki, bu belə əməl eləyir. Ana nə qədər eləyir, yadına düşmür. Birdən yadına düşür ki, hə, bu uşaq hələ mənim bətnimdə olanda, uşaq hələ dünyaya gəlməmişdi. Qonşunun nar ağacı bir budağı bizə tərəf idi. Mən narı dərmədim, bıçaq əlimə götürdüm, narı deşdim, içindən dənələrindən çıxartdım, yedim. Hələ bu uşaq dünyaya gəlməmiş, ananın üzr istəyirəm hamiləlik dövrü, uşaq ana bətnində olanda onun elədiyi əməl uşağa gətirir təsir qoyur. Uşağın əməllərinə gətirir təsir qoyur. Əməl sözdən daha təsirlidir həmişə. Əməlin daha çox təsiri var. Və dinimizdə bizdən istədiyi budur ki, insanlara nümunələr yaradaq, nümunə göstərək. Niyə Peyğəmbəri Allah seçib? Ləqəd kənə ləkum fi rəsulillah usvətun həsənə. Quran buyurur ki, Allahın Peyğəmbəri sizlər üçün gözəl nümunədir. Peyğəmbəri ona görə seçmişdi ki, Quranda olan ayələri gözləri ilə cəmaat görsün ki, yaxşı, bax, buna əməl eləyəndə adam belə olar. Belə olar Peyğəmbər idi. Bir vardı sırf danışasan, bir də var Peyğəmbər həm də göstərirdi. Özü nümunə idi insanlara. Mehribansılıqdan danışırdı, özü də göstərirdi. Məscidə gedir Peyğəmbər namaz qılmağa. Bir yahudi Peyğəmbərin qabağını kəsir, deyir ki, mənə borcun var, bu saat borcu verməlisən. Peyğəmbər deyir, vallah, mənim sənə borcum yoxdur, amma tutaq ki, varsa da indi üstümdə pul yoxdur, bırax qoy gedim mən. Deyir, yox, bir addım qoymayacam gedəsən, mənim borcumu burada qaytarmalısan. Namaza gedir məsciddə, cəmaat gözləyir, Peyğəmbər deyir, görür ki, bu qoymur getməyə. Əlbəyaxı olur axırda Peyğəmbərlə. Əbasını çəkir, Peyğəmbərin boynu qızarır. Səhabələr gəlir, görür ki, bu bir nəfər adam başqa dinlə özdə. Bunların Peyğəmbərinə bu qədər əziyyət verir. İstəyirlər onu cəzalandırsınlar, hücum eləsinlər, onu döysünlər. Peyğəmbər deyir, siz dayanın bir qırağda, öz dostumla mən bilirəm necə davranıram. O yahudi baxır, deyir ki, sən bir dözüm göstərdin ki, adı adamda belə səbir olmaz. İndi bildim sən Peyğəmbərsən. Mən səni imtihan eləyirdim, sən Peyğəmbərsən və indi mən deyirəm, əşhədu ən la ilahə illallah, mən sənin dini və iman gətirdim. Mən bugündən müsəlman oldum. Peyğəmbərin bu nümunə göstərməsi səbəbindən idi ki, dinini cəmaat qəbul eləyirdi. Sözlə olsaydı, vallah bu din yaddan çıxıb getmişdi. Sırf söz idisə əgər. Peyğəmbər özü və sahabələri nə qədər bu sözü biz danışmışıq? Eşitmişsiniz siz, bir daha da təkrar olsa eb yox. Malik Əşdər Həzrət Əlinin ən üstün sahabəsiydi. Malik Əşdər meydana girəndə düşmən onun qabağında dayana bilmirdi. Bilirsiniz, Malik Əşdər nə qədər şücaətli adam idi. Onun gözündə qorxu yox idi. Maraqlı bir hədis var Həzrət Əlidən. Deyir, Malik Əşdər qaranlıq gecədə, adamsız bir yerdə yol gedə səhrada, birdən bilmədən vəhşi bir heyvanın üstünə ayağı çıxa, heyvan ona hücum eləyə, Malik göz, qorxudan gözünü qırpmaz. Bu qədər şücaətli idi. Qorxu deyilən şey bilmirdi. Öz də haqqın yolunda bu şücaəti xərcləyirdi. Həmin o Malik Əşdər yolla gedir, bir küçənin avar adamlarından biri, bekar adamlardan biri. O ki, görürsə, tində dayanırlar. Səhər çıxırsan, axşamacan tindədirlər. Tində, bucaqda dayanıb, yoldan keçənlərə söz atırlar, sataşırlar və bu belə adamlardan biri. Bir meyvə qurusu oynadır dəlində, Malik keçəndə atdı Malikə, tanımır kimdir. Malik baxdı ona, çıxdı getdi. Yanındakılar dedi, sən bunu tanıdın bu kimdir? Dedi, yox. Dedi, bu Malik Əşdərdir, Əlinin sahabəsi. O malikdir ki, şücaətdə tay bərabəri yoxdur. Vay sənin halva, indi yəqin ki, sənin başına oyun açacaq bu. Bunun deyə bədəninə qorxu düşür. Bədəni əsə-əsə qaçır, axtarır maliki. Soruşur, haradadır bu? Bazardan keçib, deyir, getdi, gördü ki, məscidə girdi. Gedir məscidin qapısının ağzında dayanır, gözləyir ki, bu çıxsın, üzr istəsin, qorxsundan. Malik çıxır, bu gəlir ki, bəs mən sizdən üzr istəyirəm, mən tanımamışam filan, deyir üzr istəmə. And olsun Allaha mənim yolum məscidə dördü, mənim işim vardı getməliydim. Sən mənə qarşı belə hörmətsizlik elədin, mən gəldim məscidə,
İki rikət namaz qıldım, əlimi qaldırdım Allahın dərgahına. Dedim, Allah sənin günahından keçsin. Allah səni bağışlasın. Söz danışmaq hara, bunu insanlara göstərmək hara. İnsanlar belə bir nümunə görəndə, istər istəməz istəyir ki, belə olsunlar. Və biz yenə də deyirəm, nə vaxta qədər keçmiş zamanda bu şeyləri danışacaq. Bugün də gərək belə nümunələrdən cəmiyyət içində olsun. Nə qədər çox.